30 il biologiya və seleksiya elminin inkişafında böyük xidmətləri olan, dünya səviyyəsində tanınmış alim, əməkdar elm xadimi Cəlal Əliyevin doğum günüdür. Milli Elmlər Akademiyası Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunda cari ilin yanvarın 31-də əbədiyyətə qovuşmuş, alimin anadan olmasının 88-ci il dönümü münasibəti ilə tədbir keçirilir. Öncə tədbir iştirakçıları Fəxri Xiyabanda Azərbaycanın Ali Dövlət Mükafatlarına, İstiqlal və Şərəf Ordenlərinə, Azərbaycan Respublikası Prezidentinin Fəxri Diplomuna layiq görülmüş Cəlal Əliyevin məzarını ziyarət edib, əziz xatirəsini yad ediblər. Tədbirdə görkəmli alim və mütəxəssislər, alimin yetirmələri və ali üzvləri, media nümayəndələri iştirak edib. Azərbaycan Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Novruz Quliyev çıxış edərək alimin elmi fəaliyyətindən əldə etdiyi mühüm elmi nəticələrdən söhbət açıb. Sonra Elmin İnkişafı Fondunun icraçı direktoru Elçin Babayev, Mikrobiologiya İnstitutunun direktoru Akademik Məmməd Salmanov, Akademik Qərib Məmmədov, Genetik Ehtiyatlar İnstitutunun direktoru Akademiyanın müxbir üzvü Zeynal Əkbərov və digərləri çıxış ediblər. Alimin xatirəsini ehtiramla yad edən natiqlər bildirib ki, ölkəmizdə biologiya elminin yeni istiqamətlərinin yaradılmasında böyük xidmətləri olan Cəlal Əliyevin elmi fəaliyyətinin əsas hissəsi ölkəmizdə taxılçılığın inkişafına yönəlib. Alimin fotosintezin tədqiqi sahəsində fəaliyyəti dünyanın nüfuzlu elmi mərkəzləri tərəfindən yüksək qiymətləndirilmişdir. Cəlal Əliyev elmi məktəbinin davamçıları bu gün də aparıcı elmi təşkilatlarda tədqiqatlar aparır, beynəlxalq konfranslarda çıxış edərək əldə etdiyi nailiyyətləri dünya elmi ictimaiyyətinə çatdırırlar. Onun innovativ ideyalarının bəhrəsi olan taxılçılıqda yeni sortların əldə olunması elmə böyük töhfədir və bu gün də dünyada uğurla tətbiq olunur. Alimin elmi fəaliyyəti təkcə ölkəmizdə deyil, onun hüdudlarından kənarda beynəlxalq səviyyədə alim mükafatlarla qiymətləndirilir. Milli Elmlər Akademiyası Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunun direktoru Akademik İradə Hüseynova Cəlal Əliyevin xidmətlərindən danışıb, yüksək səviyyəli kadr hazırlığı istiqamətində gördüyü işlərin elmimizin gələcək inkişafına böyük töhfə olduğunu vurğulayıb. Fotosintez prosesinin öyrənilməsi və bu prosesin öyrənilməsi sahəsində çox böyük nəticələr ilə, qlobal nəticələr ilə, xüsusən də fototənfiz prosesi ilə bağlı əldə olunan nəticə bu dünya elmi tədqiqatlarında yazılıbdır. Bu sahədə böyük nəticə əldə edən Cəlal Əliyevin başına gəldi. Yəni Cəlalın bütün həyatı, bütün o nə qədər fəaliyyəti olub, o hamısı fotosintez prosesinin öyrənilməsindən kəşf həsr olunmuşdur. Nərmin Abbaszadə, Ramil Əzizov, Sənan Salmanov, Elm TV.